أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين وسيدنا ونبينا أبي القاسم محمد اللهم صل على محمد وآل محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم يوم الدين بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي عمري وحد عقدة من لساني يفقه قولي صدق الله العلي العظيم عباد الله أوصيكم بنفسي بتقوى الله Assalamu alaykum. Və rahmetullah və bərəkətu. Allahın salamı və rəhməti və bərəkəti olsun. Siz əziz və dəyərli müsəlman bacı və qardaşlarımızın üzərinə. Əziz möminlər, əziz müsəlmanlar, əvvəla özünə və sizə təqvalı olmağı istəyirəm. Təqvalı olmağa dəvət eləyirəm. Həqiqətən mübarək bir ayın Ərəfəsində təqva insan üçün çox önəmli bir nemətdir ki, ilahi bir ziyafət açılacaqdı və bu ziyafətə daxil olmağın şərtlərindən biri də təqvadır ki, biz də həmin təqvani Allahdan sizlərə və özümüzə diləyirik. Ötən həftə biz mübarək Cümə günündə qeyd elədik ki, Şaban ayının axırc cüməsi ehtimalı var idi ki, keçən həftə olsun və bu, bu gün də olması ehtimalı var idi. Qeyd etdik ki, ayın görünməyindən asılıdır. Və məlum olan bu oldu ki, inşallah Ramazan ayını, mübarək Ramazan ayının hilalı sabahların bu gün axşam görünməlidir və sabahların inşallah ki mübarək Ramazan ayının biri olacaqdır və bu gün də eyni zamanda mübarək Şaban ayının sonuncu günüdür və sonuncu cümə günü də eyni zamanda. Ötən həftə biz sonuncu cümə günü barədə söhbət elədik və qeyd elədik ki, bu günlərdə bu Ramazan ayı ərəfəsində məqsədə çatmaq üçün və nəticə əldə etməkdən ötəri ki, gərək bu an, bu günlərdə diqqətli olaq və xüsusilə qeyd eləyək ki, həmin gün 2 mətləbi bilmək çox önəmlidir. Ki birinci mətləb barəsində biz keçən cümə danışdıq. Birinci mətləb bundan ibarətdir ki, insan bu gün gərək keçmişinə bir diqqət eləsin, keçmişinə bir nəzər salsın. Keçmiş günahlarını, keçmiş xətalarını yada salsın. Əgər boynunda kiminsə haqqı varsa, öz haqqını O pax hakkında halallıq alsın. Kiminsə borcu varsa, borc sahibinə borcunu qaytarsın. Əgər bunu da eləyə bilmirsə, ondan müəllət alsın. Odur ki, əziz və dəyərli möminlər, ötən həftədə qeyd etdiyimiz kimi, 2 diqqət olunan xüsusi bir məqam var ki, onun birincisi qeyd etdiyimiz kimi insanın keçmişinə nəzər salmasıdır, insanın keçmişi barəsində düşünüb təfəkkür eləməsidir. Özüylə bir hesab kitab eləməsidir. Çün bu gün axırıcı cümə günü dəvət fürsət fürsətdir ki, biz Ramazan ayına mənəvi cəhətdən özümüzü bu formada paqlayaq və mübarək aya paq ruhiya ilə qoynumuzda haqq olmadan qədəm qoyaq. Bəli, ikinci mətləb isə bundan ibarətdir ki, hansı ki bu mətləb barəsində bu günlər im danışacağıq ki, insan qarşıdan gələn günlər və aylar barəsində də düşünsün. Ümumiyyətlə təfəkkür eləmək möminin xüsusiyyətlərindəndir. Çünki Allah Quran içərində də bu məsələyə çox diqqət yönəldir ki, həqiqətən bəndələrini təfəkkürə, düşüncəyə sövq eləməklə onların daha kamil bir insan kimi formalaşmasında təfəkkür və düşüncənin nə qədər faydalı olduğunu onlara çatdırmaq istəyir. Bəli, bu günlərin bizim əsas hədəfimiz mübarək Ramazan ayına hazırlıq olmalıdır. Ki bu son cümə də bu fürsətlərdən biridir. İnsan Şaban ayının axırıncı cüməsi gərək düşünsün təfəkkür eləsin. Bu mənada ki e, gələcək e, mübarək Ramazan ayı üçün bir proqram tərtib eləsin. İndi məlum məsələdir, karantin dövrüdür, hər kəs evdədir, hətta e, mübarək Ramazan ayında işdə olan e, kəslər də artıq elə bir şəraitdir ki, e, mümküncə Ramazan ayının ilk 10 günlüyünü evdə olsunlar, amma bunu da qənimət verib istifadə eləsin. Bəli, qarşıdan gələn günlər, qarşıdan gələn ay barəsində təfəkkürümüz, düşüncəmiz birinci bundan ibarət olmalıdır ki, biz gələcək həmin günlərin bir proqram tərtib eləyək. Quran oxumaq üçün, müəyyən bir kitabları mütaliə etmək üçün, vaxtımızı dəyərləndirmək üçün inşallah biz gələcək mövzularımızda bu mövzuyə toxunacağıq. Hz. Peyğəmbərimizin bu ayın səhətləri, günləri barəsində buyurduğu hədislərə diqqət sal, diqqət eləyəcəyi ki, həqiqətən bu ayın saatları, dəqiqələri belə dəyərlidir. Ona görə başardığımız qədər bu bu ayın saatlarını, dəqiqələrini, günlərini dəyərləndirməkdən çəkinməməli. Odur ki, özümüz üçün müəyyən bir proqram tərtib eləməliyik. Bəli, nəcə ki, insan görərsən niyyət axşamı hazırlığın biri də bu cür olmalıdı ki, insan görərsən niyyət axşamı e, məsələn bu axşamın aməllərindən budur biri budur ki, insan Ramazan ayının genişi ilə, gəlişi ilə münasibəti ilə e, qüsül ola, qüsül ala, dişmən e, təmizlənə, təzə libasların geyinə, bir növ e, qonaqlığa, ziyafətə gedirmiş kimi e, özünü hazırlamalıdır. Və bizlər də hər birimiz necür, nədür ki, axşam e, Bu ilə alaraq təmiz divaçlar jenerik zahir cəhətdən hazırlaşırıq. Gərək daxilimizi də bu cür təmizləyib, mənəvi cəhətdən də özümüzü bu aya hazırlayaq və nuraniyyətlə, mənəviyyətlə mübarək Ramazan ayına daxil olaq. Bəli, hədislərdə qeyd olunur ki, həzrəti peyğəmbərimizin bu aya hazırlığı tam fərqli olardı ə albatta peyğəmbərimizlə bizim aramızda şübhəsiz ki, vaxt üzr istəm şübhəsiz ki, fərq var. Onun baxışı, onun mənəviyyatı tamamilə bizdən fərqlidir. Amma Quran-ı Kərim nə buyurur? Həzrət Peyğəmbər barəsində bu buyurur ki, Həzrət Peyğəmbər bizim üçün bir nümunədir. Və bu məqamlarda biz gərək nümunə olan kəslərin əməl və hərəkətlərinə diqqət eləyək ki, görək bu ayda bizim ə işimiz nədən ibarət olmalıdı? Vəzifəmiz nədən ibarət olmalıdı? Belə. Deyirəm ki, həzrəti peyğəmbərimizin orucluğu biz düşündüyümüz kimi düşün o həzrətin orucluq barəsində düşüncəsi bizim düşündüyümüz kimi deyildi. Mübarək Ramazan ayının qarşılanmasında qarşılanması məsələsində bizim hisslərimizdən həzrət peyğəmbərimizin keçirdiyi hisslər tamamilə bir-birindən fərqlidir. Tam tamamilə, tamamilə fərqləndir. Həzrət peyğəmbərimizin oruculuğu e, görməsi e, tamamilə ayrı idi. Bizim isə o, bu oruculuğun gəlişinə e, hazırlığımız tamamilə ayrıdır. E, nədir ki, peyğəmbərimiz Ramazan ayının gəlişini görürdü amma bizlər isə Ramazan ayının gəlişini yalnız eşidirik. Məsələn, ayın e, hilalın görünməsi ilə kimlərinsə bizə xəbər verməsi ilə bizə məlum olur ki, Ramazan ayı gəlib. Amma həzrət Peyğəmbərimiz bu ayın gəlişini özü görürdü. Biz e, şadan və Ramazan aylarında adətən işimiz nə olar bu ayların gəlişində? Adətən bizim işimiz bundan ibarət olar ki, günəşin və ayın çıxıb batmasını biz görürük. Günəşin ayın çıxması ilə, batması ilə biz bu ayın gəlişini görə bilirik, amma Həzrət Peyğəmbərimizin baxışı tamamilə fərqlidir. Hədislərin birində qeyd olunur ki, Həzrət Peyğəmbərimiz Ramazan ayının gəlişi ilə əlaqədar təəccüblü bir şəkildə 3 dəfə bucura buyurdu. Buyurdu: "Subhanallah. Subhanallah, subhanallah. Siz nəyi qarşılayırsınız? Və sizi qarşılayan nədir? Həzrəti Peyğəmbərimizin bu bəxşi əlbəttə fərqli idi. Çünki o Ramazan ayının gəlişini bəyəftə dediyimiz kimi bizim kimi görmürdü. Və məclisdə əyləşənlərdən biri təəccüblə soruşdu. Təəccüblə soruşdu ki, Allahın rəsulunu zəhmə nazil olub, yoxsa düşmənmü hücuma keçib. Həzrət buyurdu: "Xeyr. Lakin Allah Taala Ramazanın ilk günü bütün qiblə əhlinin bağışlayacaqdır." Baxın, Həzrət Peyğəmbərimizin təəccüblənməyin səbəbi budur ki, bu ay elə bir rəhmət və mərhəmətiylə bəndələri üz tutur ki, bu ayda bağışlanmayan bəndə qalmayacaq. Bütün qib qiblə əhlini. Belədir, hətta bağışlanmayan qiblə əhli qalmayacaqdır. Hz. Peyğəmbər buyurur ki, bu ay Allah Taala bütün qiblə əhlinədir. Yəni o kəslər ki, la ilaha illallah kəlməsini deyir, Allahın təkliyinə şahadət verirlər, iman gətirirlər, peyğəmbərimiz gözü qonların hər birinə Allah bağışlayacaqdır. Hər kəs orada əyləşən, hər bir kəs peyğəmbərin bu sözündən təəccübləndi. Və məclisdə əyləşənlərdən biri narazı halda başın yelliyə yelliyə dedi ki, əcəb yaxşıdır. Əcəb yaxşıdır. Peyğəmbərimiz həmin bu insana baxıb buyurdu. Buyurdu ki, elə bil ki, eşitdiyin söz nə səni narahat elədi. Deyəsən bu söz ürəyinə yatmadı peyğəmbərimiz sual elədi. Həmin bu ərəb Dedi ki: "Ey Allahın Rəsulu, and olsun Allah'a, yox. Qətiyən bu zürə deyil. Yəni dediyiniz sözlər məni heç də narahat eləmədi. Münafıqlər yadıma düşdüyü üçün başımı yerinədim ki bu sözü dedim. Çünki bu qədər münafıq var. Allah da onları bağışlan bağışlayacaq. Bir belə kimi münafıq var ə, ətrafımızda. Həmin bu Ərəb təcrübədə ki, Allah onların hamısını bağışlayacaqdır. Çünki çox sitam eləyirdilər peyğəmbərə bu munafiqlər. Hazret buyurdu ki, munafiq kafirdir. Və kafirə bu səbəbdən heç bir şey yetişməz. Heç bir şey düşmür. Çünki onun imanı yoxdur ki, Allah onu bağışlasın. Qalbində iman olmuyor, çünlərinsə aldatmaq üçün mən möminəm deyən insanın İnsandan peyğəmbərimiz buca söhbət getmir. Bütün bu sifətlər möminlər barəsindədir. Bütün bu söhbətlər möminlər barəsindədir, həzər qoyur. Yəni o qiblə əhli ki, bağışlanacaqdır, onlar iman gətirib yaxşı əməl sahibi olanlardır. Əlbəttə indi insanlar arasında iman gətirər, mümkündür bir günahı, xətası olsun, əməlindən peşmançılığı, tövbəsi olsun amma munafiqlar barəsində ki, onlar əslində peyğəmbərimizə ki, iman gətirməyiblər ki, Allah onları bağışlasın. Çünki o kəslər ki, Lə iləhə illallah deyə dili ilə deyib, qəlbi ilə təsdiqləyərsə, Allah o qiblə əhlini bağışlayar. Nəinki kiminsə yanında, müsəlmanın yanında belə deyək, Lə iləhə illallah desin, amma xəlbətə çəkiləndə öz etiqadında, öz küfründə olub belə insanı peyğəmbərimiz buyurur ki, Allah heç vaxt bağışlamaz. Bəli, bu sözlərdən sonra həzrət Peyğəmbərimiz minbərə qalxdı. Qalxdı minbərə, minbərin 3 pilləsi var idi ki, həzrət Əli əleyhissalatu həzrət Peyğəmbər əleyhissalam sülatu'llah sallallahu alayhi ve alihi ve sellem hər pilləyə ayağını qoyanda amin deyir. Bəli, bu söhbətləri başa vurandan sonra Peyğəmbərimiz minbərə qalxmağa başladı. 3 pilləli minbərin hər pilləsinə ayağını qoydu, amin. Qoruslular ya Resulullah. Nə üçün hər pildə ayaq qoyduqca amin amin söyləyirsiz? Hazret buyurdu ki: Mən sizə xəbər verdim ki, Allah Taala Ramazan ayının əvvəlində bütün qiblə əhlinə bağışlayacaq. Bu cür bir xəbər ki, verdim sizə. Minbərə çıxan zaman Cənab Cəbrail nazil oldu. Əleyhissalam. Nazil oldu və dedi: "Ya Muhammed, sallallahu alayhi ve alihi ve sellem Bu mübarək ayda 3 qrup adamdan başqa qalan hər kəs bağışlanacaqdır. Qalan hər bir kəs bağışlanacaqdır. Sonra peyğəmbərimiz buyurur ki, ayağımı 1-ci pilləyə qoyanda Cəbrayil dedi ki, 1-ci qrup o insanlardır ki, sənin adın onların yanında çəkiləndə salavat göndərməzlər. Bəli. 3 dəstə insan Həzrət Cəbrail buyurur ki, Ramazan ayında bağışlanmayacaqlar. Onlar üçün məxberət yoxdur. Kimdir bu üç dəstədən birincisi? Cəbrail əleyhissalam. Peyğəmbərimizə buyurur ki, bu o kəslərdir ki, onların yanında Həzrət Peyğəmbərimizin adı çəkiləndə, adı çəkiləndə onlara ona salavat göndərməzlər. Həzrət Peyğəmbərimiz deyildi, Cəbrail bu sözü dedi, mən də amin dedim. İkinci pilləyə buyurur Rəsulullah ki, ayağımı qoyanda Həzrəti Cəbrayil dedi: "Valideynlərinin üzünə ağ olanlar, onlara xidmət etmədiklərinə görə cənnətdən məhrum olaraq məhrum olanlar. Onlar da Allahın rəhmətindən, məğfurətindən amanda qalarlar." Bu mübarək ayda peyğəmbərimiz buyurur ki, Cəbrayil bu sözü deyəndən sonra mən yenə amin dedim. Ardıcan buyurur ki, ayağımı 3-cü pilləyə qoyduqda o belə buyurdu. Bu ayə məhəl qoymayanlar. Bu ayda bu aydan bəhrənmək istəməyənlər bu ayın xeyrindən və bərəkətindən, rəhmətindən, məğfirətindən amanda qalanlar. Həzrət buyurur ki, Həzrət Cəbrayil bu sözü dedi: Ki, üçüncü üçüncü dəstə bu aya ehtiramsızlıq eliyən, bu ayda halala harağa diqqət edəməyən kəsləri Allah bağışlamaz, peyğəmbər ürülməndir. Mən də amin dedim. Baxın diqqət eləyin, əsas mətləb burada üçüncü üçüncü diqqət çəkən məqamdır ki, bu ayın ehtiramını saxlamayan. Çünki mövzumuz da buydu ki, ikinci mətləb, mövzumuz buydu ki, Bu ayda bu ayın əvvəlində, Şaban ayının axırında möminlər görək bu ay barəsində düşünsünlər. Yəni bu ay oruç tutmaq barəsində, əgər namaz qılmırlarsa namaz qılmaq barəsində, əgər Quran oxuya bilmirlərsə Quran oxumaq barəsində. Ümumiyyətlə Allahın xoşuna gəlməyən hər nə iş var ki, bu ayda haram edilmişdir və məxusən də bu ayın orucunu tərk eləmək Allah yanında böyük günahdır bax peyğəmbərimizin 3-cü pilləyə ayaq qoyarkən Cəbrayil'in onun varəsində bağışlanmamaq dilədiyi kəslər bunlardır. Ki peyğəmbərimiz bu duaya amin deyib. Baxın, çox təhlükəli bir şeydir ha. Əslən insan biraz otura təfəkkür edəyən bir dua ki ona peyğəmbər amin deyib ki Allah da onun duasının amin dediyi duana əlbəttə geri çevirməz. İndi gərək biz o dəstələrdən olmayaq ki bu ayda oruca hörmənsizlik və ehtiramsızlıq eləyək və bizim baramızda peyğəmbərimizin bu duası qəbul olsun. Peyğəmbərin bu amin kəlməsi bizim baramızda qəbul olsun. Odur ki, nə qədər ki fürsətdir, bu axşama qədər oturaq təfəkkür edəyək, xətalarımızı, günahlarımızı yadıma, yadımıza salıb və bu məsələni bu bu şeyləri kənara, bir qırağa qoyaq və inşallah ixtlasla Allahın üzünə, Allahın qapısına üz tutaq dan. Qodrudur ki peyğəmbərin də həzrəti peyğəmbərimizin də sallallahu alayhi ve alihi ve sallam bu halından açıq-aşkar -açıq görünür ki Ramazan ayına əhəmiyyət verməyən, vəyda özünü qibləyə tutmayan, Allah'a yalvarmayan və bu aydan bəhrələnməyən şəxslər bağışlanmayacaqlar. Bəli. O qiblə əhli ki peyğəmbər buyurdu hədisin əvvəlindəki qeyd elədik Peyğəmbər təəccübləndirdi bir şey ki, Allah bu ayda bütün qiblə əhlini bağışlayacaqdı. O səhabəki təəccüb elədi. Onun müqabilində Cəbrayil bu açıqlamanı da gətirdi. Allahdan ki, hər qiblə əhli bağışlanacaq, əm, hər qiblə əhli bağışlanmayacaqdı. O qiblə əhli bağışlanacaq ki, onlar Ramazan ayında ehtiram göstərsinlər. Çün mümkündür insan müsəlman olsun, Allaha, axirətə, peyğəmbərə Qurana iman gətirsin, müsəlman olsun, qiblə əhli olsun. Amma bu ayın ehtiramını saxlamasa, bu ayda Ramazan ayının orucunu tutmasa, əlbəttə ki, o insan bağışlanmayacaq. Bu həzrət peyğəmbərimizə həzrət Cəbrailin gətirdiyi bir xəbər idi qiblə əhli barəsində Ramazan ayında. Bəli amma burada bir istisnanı mən qeyd eləyim. Mümkündür ki, bizim sıralarımızda cəmiyyətdən elə bir insan olsun ki, onun səhhəti ilə bağlı oruç tutması mümkün deyil. Mümkündür ki, səhhətində bir cür xəstəliyi var ki, oruç tuta bilmirlər. Əlbəttə bu hədis onların barəsində deyil. Bu hədis o kəslərin barəsindədir ki, qüdrəti çatır oruç tutmağa, imkanı var oruç tutmağa, amma bu aydan Bu ayda səhlənkarlıq eləyir, uğursuzdur. Bəli. Amma bir məsələni də mən istəyirəm də, ümumiyyətlə belə bir məqamda, məsələn, o məqam ki, Allahın rəhmatinin və mə məğfirətinin bəndələrə daha çox yönəldiyi məqamlarda görərsən, şeytan da beçarı oturmaz. Şeytan da öz e, hiyləgər e, planlarını işə salar və bəndələri çalışdırar ki, Allahın yolundan azdırsın bu məqam da o məqamlardandır ki, mübarək Ramazan ayının əvvəlidir. Yəni əvvəlidir bu mənada ki, onun daxil olma ərəfəsindəyik. Şəaban ayının sonuncu günüdür. Belə bir məqamda belə bir hədisi ki, Peyğəmbərimiz buyurur, bütün qiblə əhli bağışlanacaq. Deməng şeytan bu yerdə rahat oturmayacaq. Bizlərə vəsvəsəsini artıracaqdır. Ona görə bu məqamda bunu elə mə bunu diqqətinizə çatdırmaq istəyirəm ki, mümkündür ki, bir insan Ə, bu günə qədər günahəhli olubdu və bu günə qədər heç alın səcdəyə aparmayıbdı. Bu günə qədər heç oruç tutmayıbdı, namaz qılmayıbdı. Mümkündür belə bir insanlar olsun cəmiyyətimizdə. Və belə bir insanlara şeytanın rəsməsəsi daha çox olur ki, məsələn, sən bu günə qədər namaz qılmamısan, oruç tutmamısan. Neydir, sən indən belə oruç tutmaq istəyirsən, namaz qılmaq istəyirsən. Bu kimi vəsvəsə ilə görərsən ki, Şeytan bəz bəndələri yoldan çıxartmağa çalışar. Amma Allahın rəhməti və mərhəməti genişdir. Gərək bəndələr bu rəhmat və mərhəmətdən istifadə eləsinlər. Bir rəvayət qeyd edim, inşallah ondan da bugünkü xütbəmizi başa vuraq. Bəni İsraildə bir cavan oğlan yaşayırdı. Çox mömin bir insan idi. Allah'a ibadət eləyərdi, gündüzləri oruç tutardı. Gəncləri səhərə qədər namaz qılar, ibadətlə, itaatlə məşğul olardı. Və bu gedişatla o cavan 20 il beləcə Allahə ibadət elədi. Bu cür Allahın itaatində dayandı. Və günlərin birində şeytanın toruna düşdü. Və şeytan bunu aldatdı. Yavaş-yavaş, yavaş-yavaş Allahdan uzaqlaşmaya başladı ibadətlərini tərk elədi. Yavaş-yavaş günaha qırşandı və beləliklə günahların cəngin, cərgəz günahkarların cərgəsinə daxil oldu və 20 il öz günahlarını davam elədi. Diqqət edin, 20 il ibadətlə məşğul idi, ömrünü Allahə ibadətdə keçirirdi. Gecələri namaz qılardı, gündüzlər oruç tutardı. Amma nə oldu sonra? Şeytan gəldi, bunu yoldan çıxartdı. Və bu insan artıq abidələrin zərgəsindən gəldi keçdi, günahçılarının zərgəsindən. Və günlərin birində bu cavan güllü qarşısına keçib, dayandı və özünə baxdı. Baxdı və birdən ağarmış saçları onun diqqətini çəkdi. Öz günahlarına nifrət edib, etdikləri əməldən çox peşman oldu elədikləri elədi aməllərindən çox peşman oldu və ağlayaraq nalə elədi. Utanan halda xəjalətli bir sürətdə Allah dərgahına üz tutub yalvardı və dedi ki: "İlahi, 20 il sənə ibadat etdim, 20 il 20 il də sənə qarşı günah elədim. Əgər sənə tərəf qaysan, əgər sənə tərəf düşərsən, Yenə mənə qəbul edəyərsən məni? O zaman bir nida gəldi. Allah buyurdu ki, nə qədər ki bizi sevirdin, nə qədər ki bizən məhəbbətin var idi, bizdə səni sevirdik. Elə ki bizi tərk etdin. Biz də səni tərk etdik. Bizə qarşı günah etdin. Biz də sənə müəllət verdik. İndi yenə qayıtmaq istəyirsən? Yenə gəlmək istəyirsənsə, səni biz qəbul edəyərik. Budur Allahın rəhməti və mərhəməti. Və cavan tövbə edərək yenidən abidlərin zərqəsinə daxil oldu. Baxın, sözüm bundadır ki, mümkündür ki biz bir ömür bu günə qədər günahəhli olaq. Bu günə qədər fasiqlərin, günahçılarının zərqəsində adımız yazılsın. Amma bu gün bir fürsətdir ki, güzgü qarşısında oturub. Əlbəttə bu mənəvi bir güzgüdə olsa daha yaxşı olar ki, insan özü özünün qarşısında oturub və özü özü ilə bir söhbət eləyə, keçmişdəki günahlarını, xətalarını yada sala və özünə bir sual verək ki, daha bəs eləməzmi bu qədər Allah'a itaatçılıq etmədim? Odur ki, Allahdan ümidimizi kəsməyək. Allah bizi Bu yolda hər zaman bağışlanmağa hazırdır, hər zaman öz bəndəsinin qapz öz qapısını bəndəsinin üz üzünə açmağa hazırdır və bu Ramazan ayı da bir fürsətdir ki, günahlarımızı bağışlatdırıb Allahın rəhmətinə, mərhəmmətinə daxil olub öz adımızı abidlərin zərgəsinə yazdıraq. Odur ki, bunu qeyd etmək istirdim. Mümkündür bizim bir ömrü günahlarımız çox olsa da bu bəqamda, bu günkü gündə şeytan cansın bizim qəlbimizə vəsvəsə versin ki daha indən belə bu günə qədər səndən oruc tutan namaz qılan olmayıbsa indən belə heç olmaz. Bu şeylər bizləri ruhdan salmasın. Bu şeytanın bu vəsvəsələri bizləri əlimizi ayağımızı bağlamasın. Baxın bu cəvanın rəvayətini ona görə danışdım ki Allahın rəhməti mərhəməti bu qədər genişdir ki Hətta ibadat edib üz döndərəndən sonra belə bəndəsini bağışlayan Allah hər zaman öz bəndəsinin üzünə özün rəhmet qapısını açıq qoyubdur. Quran-ı Kərimdə Zümər surəsində Allah təala buyurur ki: "Günah eləməkdə həddi aşan bəndələrim məndən nə ümid olmasınlar." Baxın, bu gün həmin gündür ki, o nə ümid insanlar insanlar da Allah öz dərgahına çağıraraq deyir ki, "Nəyin ki günah eləmiş, hətta günah eləməkdə Həddini aşan bəndələrim olsa belə bu günlərindən onların bağışlanma onları bağışlamağa hazıram. Yetər ki onlar tövbə eləsinlər. Allah'a and verirəm öz izzətli cəlalına bizləri bu gecə tövbə ediyərək sidq ürəklə Allahı üz tutan bəndələrindən qərar versin və bu mübarək Ramazan ayının orucunu tutmaqda, bu mübarək Ramazan ayında Quran oxumaqda, namaz qılmaqda, dua və zikirləri yerinə yetirməkdə Allah bizləri müvəffəq eləsin və bu mübarək cümə günündə bir daha Allahdan hər birinizə xeyir bərəkət arzu edirəm. Allah ağa İmam-ı Zamanın vücudunu bəvəla eləsin. Allah o həzrətin zuhurunu təcil eləsin. Ağibətimizi, axirətimizi xeyir eləsin. Və burada burdan son olaraq bir elanı da istəyirəm sizlərin nəzərinizə çatdırım ki e Ramazan ayı boyumuzda Allahın izniylə Ramazan ayı boyunuzda bilirsiz məscidlər ki fəaliyyət göstərmür məlum səbəblərdən. Odur ki Ramazan ayı boyunca ə, həftə içi hər gün bizlər canlı yayımda sizlərin xidmətində olacağıq. Həm YouTube kanalından, həm Instagram kanalından ki inşallah ə, sizlərin xidmətinizdə olacağıq. Həftə içi həm dualar olacaq, ziyarətnamələr olacaq, həm də xütbə və dərslərimiz olacaq ki onların da vaxtı saat 7-nin yarısı 18:30-da olacaqdır. Elə bu səhifədə həm Instagram, həm də YouTube səhifəmizdən bizlərə qoşulub bizləri izləyə bilərsiniz inşallah. Yalnız cümə günü istisna olmaqla, cümə günü saat, saat 13:30-da olacaqdır canlı yayımımız. Ondan qeyri bütün yayımlarımız saat 18:30-da inşallah yayınlanacaqdır. Vəsallamun aleykum və rahmetullah və bərəkətu